Praktik məşğələdəki məruzənin mövzusu imtahan materiallarının keyfiyyətini ölçməyə kömək edən qiymətləndirmə sisteminə həsr olunub. Hazırladığımız qiymətləndirmə sistemi əsas 6 meyara əsaslanır ki, onların köməyi ilə imtahan materiallarının substantiv və psixometrik aspektlərini müəyyənləşdiririk. Biz Hollandiya Təhsili və Elm Nazirliyi ilə imtahan sistemlərinin işlənib hazırlanması istiqamətində əməkdaşlıq edirik. Praktik məşğələdə imtahanın materiallarının keyfiyyətinin yoxlanılması üçün təqdim etdiyimiz qiymətləndirmə sisteminin meyarları barədə söhbət açdıq.